Haqqı şəhid ailəsinə heç kim hörmət qoymur Azərbaycanda. Yəni, deyir, atanın ağlı var idi, ölməyidi, özün qoruyaydı. Şəhid övladı Vasif Dünyamaliyev deyir ki, dövlət yol polisinin əməkdaşları tərəfindən şəxsi avtomobilindən 27 min manat pul götürülüb. Dəfələrlə aidiyyət orqanlara müraciət etsə də, onun pulunu geri qaytarmaq əvəzinə şəhid olan atasını təhqir ediblər. Ona polis əməkdaşları deyib ki, atanın ağlı olardı, şəhid olmazdı. Problem odur ki, qardaş, şəhər qayları 449-459. Yəni, maşınımı aparan 459-dur. Bu ilin oktyabr ayının birindən ikisinə keçən gecə maşınımdan 27 min pul götürüblər, vermirlər. Mən də hər yana müraciət eləmişəm. Prezident aparatı, Daxili İşlər Nazirliyi, işə qora dil də baxır. Yığılırlar orada, elə bir polis də, polisin əqinətlər taftalıyar ki, yığılırlar orada, mən yığılır 8 dənə, 6 dənə qayı orada hərəsə bir sual verir, deyir, pulu dəmirə böyümüşdün, yoxsa nəyə qoymuşdun. Bunların da başında taftıq durur. O mafiya başçısı taftıqdır. Mən də buna deyim ki, qardaş, belə bir qanun var da, qayı mənim maşınımı mənsiz aparırsa, məsəl üçün, mənə təhvil təslim eləməlidir. Məsəl üçün, mənə maşının içində nə var, hamısının konstitusiyada var da bu, yazmalıdır, verməlidir ki, maşında bu var, bu var. Təhvil təslim eləyib aparmalıdır. Mənə təhvil təslim eləmədən maşınımı götürüb aparıb, içində də 27 min manat pul. İndi də neynədim, pulumu vermədim. Elə bil, biz onu, mənim atama verilən şəhidlik puludur. Biz onun neçə illərdir əziyyətlə yığırıq. Elə bil, onun şeytanı güclü olub, yəni onu götürüb, indi də məlum məsələdir ki, o dövlət məmurudur. Yəni, onu boynuna alsa, yəni ona, nə bilim, indi bilmirəm, indi işlə düşür, indi mən konstitusiyana elə dərinliyim bilmirəm, işlə düşür, vot da olunur. Mən də ona görə dedim ki, qardaş, bunu elə bil, bir axsaqqalla, filanla, bəşməkanla ver, o da vermədi. Yəni, boynuna da deyir, maşınını mən aparmışam, pulu mən götürməmişəm. Bu taftıq var, 459 nömrəli şəhər qaysıdır, o akuladır. Qardaş, şəhid ailəsi Azərbaycanda, Allah bizim cənab prezidentimizin canını sağ eləsin, yaxşı ki, o var. O ailədən başqa Azərbaycanda heç bir dövlət məmuru, bir də cənab nazirimiz Vilayət Eyvazov. O ailə və cənab nazirimizdən başqa şəhid ailəsinə heç kim hörmət qoymur Azərbaycanda. Yəni, deyir, atanın ağlı var idi, ölməyidi, özün qoruyaydı. Hər yerdən əli üzülən Vasif Dünyamaliyev özünü prezident administrasiyasının qarşısında yandırmağa cəhd edib. Lakin polis əməkdaşları onu polis maşını əyləşdirərək bizə məlum olmayan istiqamətdə aparıblar. Mənim gözümün tikənəcəyidir, mənim balalarımın ruzusudur, mənim dədəm şəhid olub, cənab prezidentimizin verdiyi puldur. Niyə bu pulu vermirsiniz, nə səbəbə vermirsiniz, siz öz başınasınızmı, sizin bir yeğəniz yoxdurmu? Qardaş, prezident aparatına da müraciət eləmişəm. Daxili İşlər Nazirliyinə də müraciət eləmişəm. Dəfələrlə, bax, bu gələn qardaş da bilir. Baba, bu qardaş bilir. Bax, bu qardaş bilir. Bax, bu qardaş bilir.